Hollandiyanın Azərbaycandakı səfri Onno Kervers jurnalistlərə açıqlamasında bildirib ki, Hollandiya Azərbaycanda kənd təsərrüfatı sahəsində araşdırmalar aparmaq, o cümlədən model firma yaradılması üçün 300 min avro ayırıb. O bildirib ki, bu addım Hollandiyanın Azərbaycanın kənd təsərrüfatı sektorunun inkişafına kömək etmək məqsədi ilə bağlıdır. Bu layihənin həyata keçirilməsində bizə Hollandiyanın tanınmış universitetlərindən biri də kömək edəcək. Bu onu göstərir ki, Hollandiya Azərbaycan Universitetinin diversifikasiyasında maraqlıdır.